Hacı Qabdur rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbir nəticəsində vətəndaşları aldadaraq zərər çəkənlərin pullarını mənimsəyən Azər Əliyev saxlanılıb. Adı çəkilən şəxs avtomobil elan saytlarında müxtəlif markalı avtomobillərin şəkillərini özünə məxsus nəqliyyat vasitəsi kimi təqdim edərək dəyərindən ucuz qiymətə satılması barədə elan yerləşdirib. Ona zəng edən vətəndaşlara beh göndərmələri üçün banka hesab nömrəsini təqdim edib. Pullar əldə etdikdən sonra isə telefon zənglərinə cavab verməyərək əlaqəni kəsib. Ümumilikdə 15 zərər çəkəni aldadan Azər Əliyev onlardan 60 min manada yaxın pulunu ələ keçirib. Bu şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə polisə məlumat verə bilərlər. İbrahim Vəzirov, Şirvan TV. Samurun sakiniyəm, Bakıda yaşayam. Maşın sahibindən maşın yerləşdirmişəm, başqa da var maşınların. Behdi, pul almışam, 300-500 min. Biz 8-10 nəfərdən yuxarı olaraq şəxslərdir. Nömrələrin sonra sındırmışam, ələqə saxlayabilmişlər məndən. Hacı Qabdur rayonunda polisdə saxlayıblar.